Avqustun 5-nə keçən gecə Kırım Körpüsünün yaxınlığında Rusiyaya məxsus tankerlərdən biri Ukrayna ordusu tərəfindən drone ateşinə məruz qalıb. Bu barədə Rusiya kütləvi informasiya vasitələrində məlumat yer alıb. Bildirilir ki, Ukraynanın pilotsuz üzən aparatı Kerç boğazında tankerə ciddi zərbələr indirib. Tankerin Rusiya qoşunları üçün yüksək miqdarda yanacaq daşıdığı, məhz bu səbəbdən də Ukrayna qüvvələri tərəfindən hədəf alındığı deyilir. Novorossiysk Dəniz Xilas Etmə Koordinasiya Mərkəzinin açıqlamasına görə tankerin vurulması nəticəsində yanacaq dəniz suyuna qarışmayıb. Tankerin göyərtəsində 11 nəfərin olduğu və əsasən idarəetmə hissəsinə ciddi ziyan dəydiyi vurğulanıb. Hadisə nəticəsində xəsarət alan olmayıb. Yaxınlıqda olan hərbiçilər və 2 yedək gəmisi kömək məqsədi ilə hadisə yerinə göndərilib. Qeyd edək ki, Rusiyanın ən böyük neft tankerlərindən olan SIG 2014-cü ildə inşa olunub.